Salam əziz şagirdler, hürmetli Binokul kanalının izleyicileri. Çevrenizle beraber sürekli hareketten test safran izahını təqdim edeceğim bugünkü videoda. Evvelki videolarda olduğu kimi burada da tək cüt demeden farklı test tapşırıqlarının izahını vereceğim. Birinci isə dörtmə periyodu, dörtmə tezli bucak sürekli adlanır. Bir nömrəli testə baxaq. Maddi nöqtəni çevre üzrə dörtmə periyodunu 5 dəfə azaltdıqda dörtmə tezliyi necə dəyişər? Bilirsiniz ki, dörtmə periyodu və dörtmə tezliyi bir-birinə tərs mütənasib. Bu nə deməkdir? Biri 5 dəfə artırsa, digəri 5 dəfə azalmalıdır və tərsi. Burada deyir, dörtmə periyodu 5 dəfə azalarsa, dörtmə tezliyi necə dəyişər? 5 dəfə artar. B variantı. 2, 3, 4 nömrəli test tapışları eyni olduğundan 5 nömrəli testə baxaq. Cisim 1 dəqiqədə, yəni T bərabər 1 dəqiqə və dövrlərin sayı 20 dövr verilib. Sual qoyun, dövrmə periodunu tapın. Cavab saniyə nə olduğuna görə 1 dəqiqə 60 saniyə yazırıq. Sonra periodun düsturu tərifdən irəli gələn bir tam dövrə sərf olunan zaman müddəti. Buradan da 60 bölünsün 20, o da bərabərdir 3 saniyə olacaq test tapşırıqının cavabı, yəni B variantıdır. 6 nömrəli test, buna uyğuna 7 nömrəli test tapşırığına baxaq. 20 dəqiqə ərzində saatin saniyə əqrəbi neçə dövr edir sualı qoyulub. 20 dəqiqə ərzində, 1 dəqiqə ərzində saatin saniyə əqrəbi bir dövr edirsə, 20 dəqiqədə təbii ki 20 dövr edər. Mən doğru cavab B variantı. Sonra 8, 9, 10, 11, 12 bunlar hamısı eyni tip test tapşırıqlarıdır. 13 nömrəli test tapşırığına baxaq. Çevrə özü bərabər maddi nöqtənin bucaq sürəti, yəni omega bərabərdir 12 radian bölünsün saniyə və pi də 3-ə bərabər olarsa dövrmə periodunu tapın. Bucaq sürətinin düsturlarından biri bilirsiniz ki, omega bərabər 2 pi bölünsün t-dir. Buradan da t bərabərdir 2 pi bölünsün omega yaza bilirik. İndi verilənləri yerinə yazsa 2 bölünsün 3 bölünsün omega da 12 verilib. 2 də 1 və ya 0 tamında 5 saniyə olacaq. Doğru cavab A variantı. 14 nömrəli test tapışına baxaq. Saatın saat əqrəbinin dörtmə periodu saniyə əqrəbinin dörtmə periodundan neçə dəfə çoxdur? Bunu tapmaq üçün deməli bölməliyik. Saatın saat əqrəbinin periodu. Saat yazırıq indeksinə. Saniyə əqrəbinin dörtmə periodundan. Saatın saat əqrəbinin bir periodu 12 saatdir. Saniyə əqrəbinin bir periodu isə 60 saniyə və ya bir dəqiqədir. Bunu dəqiqəyə nə yazmaq verişdir? İndi görəcəksiniz, niyə elə yazdım. Saatı dəqiqəyə çevirmək, saatı dəqiqəyə bölmək olmaz. Ona görə bir saatimiz 60 dəqiqə olduğundan biz saatı dəqiqəyə çevirdik. Da 720 dəfə böyük olar. Mən 14 nömrəli test tapşırığının cavabı olduğu C variantı. 15 nömrəli testə baxaq. Dövmə tezini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Bu tip testlər uşaqlar çətinlik çəkir bəzən. Təbii ki, bütün şagirdlər yox. Dövmə tezini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Dövmə tezinin düsturunu yazırıq. N bölünsün T. Burada N dövrlərin sayıdır. Burada deməli zamanı ölçmək lazımdır. Zaman da saniyə ölçəndir. Ölçü cihazı. Deməli, 15 nömrəli test tapşırığının cavabı D olacaq.
16 nömrəli test tapışına baxaq. Bıçaq sürətini təyin etmək üçün hansı cihazdan istifadə olunur? Yəni bıçaq sürətini omega bərabər 2 pi bölünsün t. 2 də pi də ədəddir. Burada t periodu ölçən periodun vadi saniyə olduğundan demək onun da zamandır. Zamanı ölçü cihazı saniyə ölçən. Demək bunun cavabı da B olacaq. 17 nömrəli tapışına baxaq. Qraf ki, görürsünüz orada, dönmə bıcağını zamandan asılı qraf. Çevrə üzrə bərabər sürətlərlə radius vektorun dönmə bıcağını zamandan asılı qraf ki, verilmişdir. Bıcaq sürətini hesablayın. Omega bərabərdir, fi bölünsün t düzünə görə 20 bölünsün 5-də yaza bilərik. Çünki zaman 5 olanda fi 20-dir və ya zaman 10 olarsa fi 40-dır qraf ki, görə. Tapırıq. Hər iki halda görürük ki, cavab 4 olacaq. Təbii ki, radian bölünsün saniyə, o da doğru cavab A variantı. 16, deməli 17 oldu bu. 18 nömrəli test tapışına baxaq. İndi 18-ci, sonra yenə qrafikdir, görürsünüz qrafiki. 18 nömrəli testə baxaq. Çevrə üzrə bərabər sürətlər ki, bıçaq sürətini zamandan asılı qraf göstərmişdir. 5 saniyə bitir, radius vektorunun dönmə bıçağını tapın deyir. Deməli, omeqanın T-dən asılıq qrafikinin altında qalan figurun sayısı, yəni S figur, bu nəzər hissədən bilirsiniz, bərabərdir F-yə, yəni dönmə bıçağını. Biz də həmin figurun sayəsini tapsaq, beyni tapmış oluruq. Burada 5 saniyə ərzində burada düz bucaqlıdır. Tərəflərin biri 5-dir, digəri 4, o da 20 radian olacaq. Dəyək ki, doğru cavab olur Y variantı. 19 nömrəli test tapışırına baxaq. Qraf ki, görürsünüz orada şəkildə. Cismin verilmiş radiusu çevrə üzrə bərabər sürətlə hərəkət zaman bıçaq sürətini zamandan asılıdır hansı qrafik ifadə edir? Verilmiş radiusu bu sözü bəzi şagirdlərimiz başa düşmür. Verilmiş radiusu deyəndə deməli siz düsturda R olan düsturu götürməlisiniz və onu sabit götürməlisiniz. R konstant. Omeqanın T-dən asılıq düsturunu yazaq. Deməli çevirəz bərabərdir. Bıçaq sürətinin zamandan asılıq qraf ki. Omega bərabərdir. Deməli, nəzər hissədən bilirsiniz ki, verilmiş radiuslu çevirəz bərabər sürətlər ki, yəni R konstantsa, omega da konstant. Yəni, verilmiş radiuslu çevirəz bərabər sürətlər hərəkət də omega zamandan asılı deyil, yəni Y variantı. Yeri gəlmişkən deyim ki, deməli, bunlar gəlmək ehtimalı olan suallardır. Verilmiş radiusu çevrə üzrə bərabər sürətlə hərəkət hansı kəmiyyətlər sabitdir deyəndə omega bıçaq sürəti və kinetik enerji sabitdir, yəni konstantdır. Xətti sürətin və mərkəzi qaçma təcrin isə mütləq qiymətləri, yəni ədədi qiymətləri, modulları sabitdir yalnız. 20 uyğun test elədik biz. 21 nömrəli test tapışına baxaq. Çevrə üzrə bərabər sürətli hərəkət edən maddi nöqtənin 4m tezliyi 12 saniyədir. Daha doğrusu 12 saniyə üstü mənfi 1-dir. Bıçaq sürətini hesablayın deyir. Pi də 3 verilib. Omega bərabər sual işarəsi. Omega bərabər 2 pi N-dir düsturu bilirsiniz. 2 vurulsun 3, N də 12. Bu da 72 radian bölünsün saniyə. Yəni doğru cavab 21 nömrəli tapşırıqda olacaq Y variantı. Sonra yenək deməli bu 22-23 buna uyğun test tapşırıq. Vahidlər
kitabımız var. Bunları ötürürük deməli, fərqli test tapışırı bir də baxaq 37 nömrəli testə. Vahid zamanda ədədi qiymətçi dövrlərin sayına bəl. Niyə bu test tapışını seçdim bəs? Düzdür, düsturu yaza bilir uşaqlar, amma düsturu deməkdə çətinlik çəkir. İndi fikir yox. Dövrlərin sayına bərabər olan kəmiyyət hansıdır, deyir 37 növləri test tapışırığında. Biz N-in, yəni dövrtmə tezliyin düsturunu yazsaq, N bölünsün T. Yəni, istənilən şagirddən soruşsa, o normal çalışan, dövrtmə tezliyin düsturunu N bərabər deyil, böyük N bölünsün T, yəni dövrlərin sayını bölünsün, zaman olduğunu bilir. Amma bunu Vahid kitabında, burada test toplusunda deyir ki, vahid zamanda ədədi kimi dövrlərin sayına bərabər. Demək, bu tərifi biz belə də yəni, sual qoyulduğu kimi də deyə bilərik. Demək, vahid zamanda ədədi kimi dövrlərin sayına bərabər kəmiyyət hansıdır? Dövrtmə tezliyi, yəni doğru cavab B. 38-də də izahat verəcəm, orada da belə tərifdən gələn test tapışırıqdır. Ədədi qiymətçi vahid zamanda radius vektorunun dönmə bıcağına bərabər olan kəmiyyət necə? Radius vektorunun dönmə bıcağına bərabər olan kəmiyyət hansıdır? Omega bərabərdir fi bölünsün t düsturu var bıcaq sürətinin. Bu da deməli nə deməkdir? Radius vektorunun dönmə bıcağına bərabər olan kəmiyyətdir omega vahid zamanda. Bıcaq sürəti deməli 38 nömrəli testin cavabı da olacaq B variantı. 40 nömrəli test tapışırına baxaq. Yerin öz oxu ətrafında fırlanma periodu saatin dəqiqə 24 neçə dəfə çoxdur. Buna uyğun bayaq eləmişdik. Yəni bu tip test tapışırı deyim də. Yerin öz oxu ətrafında fırlanma periodu. Yerin fırlanma periodu deməli. Öz oxu. Fırlanma periodunun saatin dəqiqə əqrəbinin fırlanma periodunu bərabər. Yerin öz oxu ətrafında fırlanma periodu 24 saatdir bilirsiniz. Dəqiqə əqrəbinin dövrtmə periodu. Dəqiqə əqrəbinin dövrtmə periodu isə bir saatdir. Saatla ifadə elədim. Düz 60 dəqiqədir. Dəqiqə əqrəbinin bir. Onda cavab olacaq deməli 40 nömrəli test tapışırığında 24, yəni B variantı. 41-42 bunlar hamısı eyni tip test tapışırıq. Bir də baxacaq 52 nömrəli testdə. Çevrə üzrə bərabər sürətlə hərəkət edən cisim 0,1 saniyə müddətində 90 dərəcə dönür. Onun dövrtmə tezliyini hesablayın. Bunu 2-3 dənə etmək. Bir tənazı 0,1 saniyə ərzində 90 dərəcə dönürsə, bəs neçə saniyədə 360 dərəcə dönür? Çünki tam dövr 360 dərəcədir. İndi buradan da x bərabərdir. 360 vurulsun 0,1 bölünsün 90. O da 0,4 saniyə eləyər. Digər tərəfdən biz saat üzərində eləsək, onu 4, bura birisi 90 dərəcədir. A-dan B-yə 90 dərəcənin 0,1 saniyə gəlsə, onda burada 4 dənə 0,1 olur da periodun tamamlanması üçün. Deməli, dövrtmə periodu 0,4 dövrtmə. Amma bizdən dövrtmə tezliyini soruşur. Dövrtmə tezliyi də periodun tərsi olduğuna, çünki bizim tapdığımız period idi. 1 bölünsün 0,4, o da 2,5 saniyələr, yəni doğru cavab A variantı. 53 buna uyğundur. 54 nömrəli test tapışına baxaq.
Çevre üzrə saniyede 6 radyan bıçak süratle hareket eden cisim A nöqtəsindən B nöqtəsinə neçə saniyeye gələr? Evet, şekli görürsünüz. Evvelce bıçak sürəti düsturundan periyodunu tapaq. T bərabərdir 2 pi bölünsün omega. Burada pi verilib 3, omega verilib 6 ve 1 saniye. Deməli, şəkildə görürsünüz deməli. Deyir, periyodunu tapdıq deməli 1 saniye. Düsturuna tapdıq, period 1 saniyədir. Deyir, A nöqtəsindən B nöqtəsinə neçə saniye? Təbii ki, bu periyodun yarısı olduğundan 0 tam 15 saniye. Yəni, doğru cevap C variantı. 55 nömrəli test de bu tip test tapışırdı. Baxaq biz ona da. Çevre üzrə bərabər sürətlər kəndisim A nöqtəsindən B nöqtəsinə 0 tam 15 saniye gəlir. Eğer A'dan B'ye 0 tam 15 saniye gelirse, burada 4 tane 90 derece var yani. Dairenin tamamını 4 yere bölünde her biri 90 değil mi? 90 derecelik bıçağı 0 tam 15 saniye gelirse, onda biz 0 tam 15'i vururuz 4'e, beraberdir 2 saniye olacak periyodu. Cismin bıçak süratini soruşur. Omega beraberdir 2 pi bölünsün t. Pi bize verilib 3, t'ni de tapdıq 2, olar 3 radyan bölünsün saniye. Yani 55 nömrəli testin cevabı oldu D variantı. 56 nömrəli test tapışına baxaq. Çevre üzrə omega verilib 30 pi vahidini yazmayacağım. Radyan bölünsün saniye. Bıçak sürəti bərabər sürətinin cisim 10 dəqiqə müddətində T bərabərdir 10 dəqiqə müddətində neçə dövr edər? Omega'nın düsturunu yazaq. Omega bərabərdir 2 pi bölünsün. T'dir. T'ni de yazabilir. Küçük T bölünsün. N kimi tersi vurmaya getirdik. Şimdi bizden soruşur orada. Deməli, cevap dövrlərin sayı biri dəqiqəni. Burada bizə omega düz vahidini yazmadım. Omega verilib radyan bölünsün saniyə, amma dəqiqə zaman verilib dəqiqəni. Ona görə də bunu çeviririk saniyəyə. Bir dəqiqəmiz 60 saniyə olduğundan 10 dəqiqəmiz 600 saniyə olur. Buradan bizdən dövrlərin sayı n-i soruşur. N bərabərdir omega t bölünsün 2 pi yazırıq. İndi verilənləri yerinə qoyaq. Omega bizdə 30 pi-dir. T 600-dür. Pi-ni də yazırıq. Pi-lər ixtisar getdi. Buradan 30 ilə 2 ixtisar getsə 15, 15-i də 600-ə vuranda 9000 eləyər. Doğru cavab B variantı. Yani 8 nömrəli test tapışına baxaq. Orada Venn dairelerini görürsünüz. Mən əvvəlcə baxaq görə nə verilibdir. 1. Vahidi BS-də əsas vahidir. Skalyar kəmiyyətdir. Hərəkət zaman sıfıra bərabər ola bilməz. Vahid zamandakı dövrlərin sayıdır. Hansı kəmiyyətlərə uyğunları tapırıq? Dövrütmə periodu və ya dövrütmə tezliyi. 1-2 dövrütmə periodu bir tam dövrə sərfinə zaman müddətidir. Yəni zamandır, vahidi saniyədir. Saniyə də BS-dəki 7 əsas vahidlərdən biridir. Deməli, BS-də əsas vahiddir, bu aiddir dövrütmə periyoduna. 1 yaza bilirik bura dövrütmə periodu dairəsinə. Skalyar kəmiyyət, hər ikisi skalyar kəmiyyət. Deməli, 2 bunların ortağıdır, kəsişməsinə yaza bilirik 2 dairənin. 3. Hərəkət zaman sıfıra bərabər ola bilməz. Bəli, hərəkət varsa bu kəmiyyətlərin heç biri sıfır ola bilməz. Deməli, 3-cü də hər ikisinə aiddir. 4. Vahid zamandakı dövrlərin sayıdır. Bu da tezlikdir. Yəni 4 də dövrtmə tezliyinə aiddir. Yəni 3-cü dairəyə aiddir yalnız. Deməli,
Bu sadalıklarımız Y variantında görünür. Deməli, 58 nömrəli testin cevabı Y. 59 da bunu araştırma aparmak ona göre onu da yazaq. Saniye ölçənlə ölçülür. Dörtmə periyodu saniye ölçənlə ölçülür. Bəli, bir tam dövrə sərf olunan zamandır. Bu da deməli, bir tam dövrə sərf olunan zamandır. Bu dörtmə periyodu. Saniye ölçənlə ölçülür. Hər ikisini aid eləmək olar. Çünki tezlik zamanı, periyodun tersidir. Periyod saniye ölçülürsə, bir bölünsün T olduğuna N, onu da saniye ölçülür. Bir hər ikisine aiddir, yazaq daireye. İki yalnız periyoda aiddir. Sonra üç, hərəkət zamanı sıfıra beraber olabilmez. Bu da bayağı ki testdə görmüştük. Üç hər ikisine aiddir. Ve vahidi bir bölünsün saniyedir. Bu dörtmə tezliğin vahididir. Bunlar dediklerimizi de görürük. B variantında 59 doğru cevap B. 60 nömrəli testə baxaq. Saatin saat əqrəbi 2 dövr etdiği zaman müddətində dəqiqə əqrəbi neçə dövrdür? Saatin saat əqrəbi 1 dövr edəndə 12 saat, 2 dövr edəndə 24 saat keçir. Bəli. 2 dövrü deməli saat əqrəbinin 24 saatdir. Bir saatte de dəqiqə əqrəbi bir dövr etdiyinə görə 60 dəqiqə keçirdi. Onda 24 saatte 24 dövr edər. Deməli 60 nömrəli testin cavabı Y variantı. 62. Saatın dəqiqə əqrəbi neçə sutka ərzində 360 dövr edir? Saatın dəqiqə əqrəbi əgər bir sutkada deməli saatin dəqiqə əqrəbi neçə sutka ərzində 360 dövr edir? Demək, bir sutkada 24 dövr edirsə, 360 dövrü bölürük 24-ə, 36-da 24 bir dəfə, o da 20-də də 5 dəfə. Deməli, saatin dəqiqə əqrəbi 15 sutkada 360 dövr edər. 63. Saatin saniyə əqrəbi neçə saatda 120 dövr edər? Saatin saniyə əqrəbi 1 saatda 60 dövr edir. Ona görə 120-ni bölürük 60-a, deməli 2 saatda 120 dövr edər. Bunlar hamısı eyni tip testlərdir. Sonuncusuna baxaq. 68. Saat əqrəbi bir dövr edəndə saniyə əqrəbi neçə dövr edər? Saat əqrəbi bir dövr edəndə 12 saat keçir. Bir dövr edəndə saniyə əqrəbi neçə dövr edir? Bir də diqqətlə qulaq alsaq, deməli, saat əqrəbi bir dövrü 12 saatdir. Bizdən saniyə əqrəbi neçə dövr edərdir bu müddətdə? Saniyə əqrəbi bir dəqiqədə bir dövrdür. 60 dəqiqədə 60 dövr, yəni bir saatda 60 dövr edirsə, bu 12 saat ərzində 12-ni vurmaqla 60-a 720 dövr edər deməli saniyə əqrəbi. Deməli, növbəti çevrəyə aid hissə xətti sürət adlanır. Mənə elə gəlir ki, bu hissə o qədər çətin deyildi. Ona görə bütün test tapşırığına izahat vermədim. Binokulda qalan, özünüzə yaxşı baxın. Bizi izləməkdə davam edin ki, təbii ki, abunə olun. Yorumlarınızı, yəni fikirlərinizi bildirin ki, biz də işimizi necə quracağımızı
Bilək ki, daha ciddiyən aşağı. Sağ olun.